Salam, hər vaxtınız xeyir. Günün əsas xəbərləri ilə efirdə Azadlıq Elayevdir. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Tərtər, Ağdam və digər rayonlara yenidən mərmi atılıb, yaralananlar var. Daha 13 kənd isə işğaldan azad edilib. Atəşkəs razılaşmasına niyə əməl olunmur? Ekspert şərh eləyir. İranda Azərbaycana dəstək aksiyasında 60-dan çox saxlanan var. Bugün oktyabrın 19-unda Cəbrayıl rayonunun daha 13 kəndi işğaldan azad olunub. Bu barədə Prezident İlham Əliyev məlumat verib. Bununla da sentyabrın 27-sindən başlayan əməliyyatlarla işğal altında olan 70 civarında kənd, Cəbrayıl şəhəri, Füzuli şəhəri, Hadrut və Suqovuşan qəsəbələri eləcə də bir neçə yüksəkliklər işğaldan azad edilib. Oktyabrın 10-unda humanitar məqsədlər üçün atəşkəs razılaşdırılsa da, hər iki tərəf bir-birini onu pozmaqda ittiham edib, hərbi toquşma davam edir. Əməkdaşımız bugün və dünən atəşə tutulan rayonlardan son görüntüləri çəkib təqdim edirik. Oktyabrın 19-unda Ermənistan Silahlı Qüvvələri Tərtər rayonunu yenidən atəşə tutublar. Rayon sakinləri ərazidəki pambıq qəbulu və emalı məntəqəsinə də mərmi düşdüyünü deyirlər. Məntəqədə yanğın başlayıb. Tərtərdə yeni atılan mərmilər nəticəsində bəzi yaşayış evləri də yararsız hala düşüb. Baş prokurorluq bir mülki vətəndaşın yaralandığını bildirir. Müdafiə Nazirliyinin məlumatında da deyilir ki, oktyabrın 19-una keçən gecə Tərtərlə yanaşı Goranboy, Ağdam rayonlarının ərazisi də yenidən Ermənistan Silahlı Qüvvələri tərəfindən mina atanlar və toplardan atəşə tutulub. İndi bir saat deyil, haradasa bir 10 dənə atıldı. Onun 4-ü bura düşüb, biri qapıma düşübdü. İndi hələ də bu deyil, burada da yeri tüstülüyür. Ağdamın Qaradağlı və Əfətli kəndlərində sakinlər oktyabrın 18-də kəndə düşən mərmilərdən bir neçə evin yararsız hala düşdüyünü deyirlər. Sözü gedən kəndlərdə qalan sakinlərin əksəriyyəti yeraltı sığınacaqlara sığınıb, sakinlər yardım almadıqlarını, getdikcə ərzaq təminatlarında problemlərin yarandığını deyirlər. Bir yardım verilmir, bir şey göstərilmir, iki dəfə də müraciət olunur, heç bir şey qiyyət verilmir. Özümüz bu pişirir, düşürür, biz də yiyir yallar. Kənd həyatında yaşayırıq. Atıqlar gəlib, gördüyünüz kimi də düşüb. 9-10 olardı saat. Hə, 9-10 olardı. 10 olardı. Özdə böyük çox mənim. Siz indi harada qalırsınız? Evcə dələnib, harada qalırsınız? Sığınacaq var aşağıda, sığınacaqda. Nə ilə qidalanırsınız? Qohum əqraba har? Dükan açılandan açılana produkalıq yiyirik. Atılan mərmilər sakinlərin evlərini yararsız hala salmaqla yanaşı, həm də malqaranın tələfatına səbəb olub. Kənd əhalisi qida ilə yanaşı həm özləri, həm də zərər görmüş malqara üçün tibbi ləvazimatlara da ehtiyaclarının yarandığını deyirlər. Sıra azalımız azalıq qoplardır. Evdə mallarımız azar olur. Yenə dərman götürürük. Ayrı burada bizi... Kaçmayan ki zəhətlərimiz çoxdur. Ayrı bizə müraciət edir, yoxdur. Hər bir şeydən çətinlik çəkirik. Rəsmi rəqəmlərə görə sentyabrın 27-sindən Ermənistan Silahlı Qüvvələrinin yaşayış məntəqələrinə atəşə tutması nəticəsində Azərbaycan tərəfdən 60-dan çox mülki insan həlak olub. 300-ə yaxın yaralı var, yüzlərlə yaşayış evi və digər tikililər yararsız hala düşüb. Hərbi əməliyyatların gedişində Ermənistan tərəfi də Qarabağda erməni qüvvələrinin nəzarətində olan ərazilərdə mülki obyektlərin dağıldığını deyirlər. Amma Azərbaycan rəsmiləri işğal altında olan mülki erməni əhali ilə deyil, əli silahlı işğalçı əskərlərlə mübarizə apardığını bildirir. Oktyabrın 19-u da daxil olmaqla son günlər Azərbaycan və Ermənistan arasında atışmalar rəsmi elan olunmuş atəşkəs fonunda baş verir. Artıq atəşkəslə bağlı iki razılaşma əldə olunub. Bəs bu razılaşmalar niyə kağız üzərində qalır? Həmkarım reportajda bu suala cavab tapmağa çalışıb. Sentyabrın 27-sindən Qarabağda hərbi toquşmalar başlayandan bəri Azərbaycan və Ermənistan arasında humanitar məqsədlər üçün iki dəfə atəşkəs razılaşması imzalanıb. Hər iki halda da razılaşmanın şərtləri pozulub. Tərəflər buna görə bir-birini suçluyur. Bəs Rusiyanın vasitəçiliyi ilə tərəflər arasında Moskvada imzalanan humanitar atəşkəs razılaşmalarına niyə riayət olunmur? Siyasi şərhçi EXA Baku saytının redaktoru Rauf Mirqadirov hesab edir ki, bütün tərəflər atəşkəsdən razı deyil, ona görə də pozulur. Onun fikrincə, Azərbaycan daha çox ərazilərini işğaldan azad etmək istəyir, Ermənistan isə itirdiklərini geri qaytarmaq. Amma Rauf Mirqadirova görə atəşkəsdə konkret olaraq Rusiyada maraqlı deyil. Onun fikrincə, Rusiyanın hazırda əsas istəyi Sülhməramlı adı altında öz qoşunlarını Qarabağa yerləşdirməkdir. Bu məqsədə çatmadan atəşkəsin bərpası Rusiyanın
və maraqlarına cavab vermir. O, hər iki tərəfdən öz qoşunlarının yerləşdirilməsini, öz indi ilkin mərhələdə hərbi müşahidəçilər qismində, sonradan sülh məramlı qüvvələr qismində ola bilər, kollektiv təhlükəsizlik təşkilatının bayrağı altında regionda yerləşdirilməsinə çalışır. Hərbi əməliyyatlar davam etdikcə, kənar qüvvələrin ilk növbədə Rusiyanın münaqişəyə hərbi müdaxilə etməsi, hərbi təsir göstərməsi imkanları artır. Bax, bu təhlükəni unutmaq lazım deyil. Artıq faktiki olaraq Xəzər dənizində Rusiya Bakının lap böyründə 15-20 kilometrliyində Abşeron şimalında öz gücünü nümayiş etdirdi, hərbi gücünü. Rauf Mirqədirovun fikrincə, indiki məqamda danışıqlar Azərbaycanın xeyrinə ola bilər. Lakin o əlavə edir ki, münaqişə ilə bağlı danışıqların detallarından xəbərdar olan şəxslərdən ibarət bir komissiyanın yaradılmasına ciddi ehtiyac var. Onun fikrincə, indiki halda Azərbaycan döyüş meydanında uda, diplomatiyada isə uduza bilər. Bugün, oktyabrın 19-da isə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Moskvada deyib ki, atəşkəs rejiminə necə əməl olunmasının monitoring mexanizmi lazımdır. Əlavə edib ki, belə bir mexanizm yaxın zamanlarda razılaşdırılacaq. ATƏT-in Minsk qrupunun həmsədrləri olan Rusiya, Fransa və Birləşmiş Ştatlar tərəflərə detallı, hər tərəfli prinsipləri hazırlayıb və müzakirə ediblər. Fikrimcə bu prinsiplərdə bütün suallara cavab əks olunub və bu tarixi məqamda mümkün olduqca tərəfləri əsas maddələrdə razılaşmağa vadar eləməliyik. Bu, uzun müddətli perspektivdə regiondakı durumu sabitləşdirəcək, iqtisadi və nəqliyyat kommunikasiyalarını bərpa eləyəcək və həm Dağlıq Qarabağ, həm də digər ərazilər üçün etibarlı təhlükəsizliyi təmin eləyəcək. Azərbaycanın Baş Prokurorluğunun məlumatına görə sentyabrın 27-sində Azərbaycan və Ermənistan qoşunları arasında silahlı münaqişə başlayandan bəri Azərbaycan tərəfdən 61 mülki şəxs həlak olub, 282 nəfər isə yaralanıb. Hər iki tərəfdən hərbçilər arasında da çoxsaylı itkilər var. Bir neçə gün əvvəl Ermənistan tərəfi canlı qüvvə sarıdan itkilərinin 600 nəfərə yaxın olduğunu, amma hələlik dəqiq sayın demək mümkün olmadığını bildirirdi. Azərbaycan prezidenti isə bu günlərdə bildirib ki, hərbi qüvvələrdə itkilərin sayı münaqişənin aktiv fazası başa çatandan sonra elan ediləcək. Azərbaycanla Ermənistan 30 ildən çoxdur münaqişə şəraitindədir. 1990-cı illərin əvvəlində hərbi münaqişədə erməni tərəfi Azərbaycanın Dağlıq Qarabağ regionu və onun ətrafında daha 7 rayonu işğal edib. 1994-cü ildə tərəflər atəşkəs razılaşması imzalayıb danışıqlara başlasalar da, indiyədək bu danışıqlar yekun sülh razılaşmasına gətirib çıxarmayıb. Oktyabrın 18-də İranda, Təbriz, Tehran, Urmiya, Zəncan şəhərlərində Azərbaycana dəstək aksiyalarında saxlananlar olub. Bu barədə Azadlıq Radiosuna Güney Azərbaycan Milli Oyanış Hərəkatından Ağrı Qaradağlı məlumat verib. Onun dediyinə görə, saxlanan 60-dan çox fəalın taliyi ilə bağlı məlumat öyrənmək mümkün olmayıb. Ən çox getirilən etiraz aksiyası Təbrizdə oldu. Təbrizdə həm aksiyadan öncə, həm sonra bir sıra milli hərəkatçılar yaxalandı. 32 kişinin yaxalandığı yəni təsbit etmişik. Amma deyilənlərə görə 60 nəfərin üstündə dünənki aksiyalarda yaxalanan insanlarımız olubdu. İttilatda mı saxlanır, normal həbsxanada mı saxlanılır və yaxud getici olaraq istintaq bölümündə mi saxlanılır? Bununla ilgili əlimizdə bir bilgi yoxdur. Fəallar İranda hökumətin Ermənistana silah-sursat göndərməsinə etiraz ediblər. İranla Ermənistan arasında sərhəd keçid məntəqəsinin bağlanmasını tələb ediblər. Aksiyacılar həmin məntəqədən Ermənistana Rusiya və İrandan hərbi avadanlıqlar göndərildiyini bildirirlər. İran rəsmiləri aksiya və saxlananlarla bağlı hələlik heç bir açıqlama yaymayıb. İran rəsmiləri Ermənistana hərbi yardım göndərilməsi ilə bağlı məlumatları isə təksib eləyir. Bundan öncə də İranın müxtəlif şəhərlərində bir neçə dəfə eyni tələblərlə aksiyalar keçirilib. Bugünlük bu qədər. Sağ olun, azadlıqda qalın.